Salam dostlar, sizdən gələn sualları cavablamağa davam edirəm. Çox maraqlı mövzuda danışacağam bu günlərsə. Sırf olaraq öz təcrübəmdən, yəni tələbələrimin təcrübəsindən. Niyə görə bir qrup insanlar ingilis dilini öyrənib başa çata bilirlər, bir qrupu bunu bacarmır. Baxın dostlar, əslində öyrənməyə bilməyənlərin obyektiv və subyektiv səbəbləri olur. Objektiv səbəb ondan ibarətdir ki, başa düşüləndir ki, bu günləri yanlış metod seçimindən dolayı və hətta yanlış müəllim seçimindən dolayı bir çox tələbələr bu prosesi sona qədər gətirib çatdıra bilmirlər. Baxmayaraq ki, subyektiv olaraq tələbə çox motivasiyalıdır, çox istəşlidir, qərarlıdır və disiplinlidir hətta müəyyən vaxtlarda, lakin metod səhv olduğu müddətcə sənə təcəllid edə bilmirsən. Lakin bu günləri metod tərəfi yox, daha çox subyektiv səbəblərə baxmaq istəyirəm. Fərz edin ki, artıq e, metodoloji baxımından uğurlu ola bilməyən tələbələrimizə biz doğru metodu təklif edirik, doğru dəstəkləri veririk, nəzarət mexanizmizə hər şey qurulur. Amma yenə də bu tələbə sona qədər prosesi çatdırıb şatdıra bilmir. E, nədir burada səbəb dostlar? Mən əslində ingilis dili öyrənilməsində istedadlı, istedadsız, ə, götürümü yaxşı olan, zəif olan, ə, belə deyək ki, varlı, kasıb, hansı şəhərdə yaşamağından asılı. Bular faktor deyil. Şəxsə mənim üçün heç biri bunların faktor deyil. Mən belə bölürəm tələbələri, üzərində çalışan, işləyən tələbələr, üzərində çalışmayan, işləməyən tələbələr. Bitdi. Ya bu nə deməkdir dostlar? Bu deməkdir ki, mən istedad anlayışını arxa plana atıram. Xeyr, bəli, bəzi insanlar digərlərə nisbətdə daha istedadlılar bəli ki, eldirində desək bəziləri götürmü digərlərindən daha yaxşıdır, daha sürətlidir. Hər halda bunu çox eş eşlərsiniz. Yəni başı var, amma oxumur. Bir dəfə görsə əzbər bilər, amma oxumur kimi anlayışlar. Əslində mən bunu bir dəfə də demişdim. Məna görə necə deyirlər, hamının başı var. Hamı istəsə oxuyar. Sadəcə burada bizə lazım olan bəzi şəxsi keyfiyyətlər var. O tələbə ki, hətta deyək ki, dil götürüm qabiliyyəti zəifdir. Və bir digər tələbə düşünün, onun isə dil götürüm qabiliyyəti çox sürətlidir. Bu sürətli olan tələbə deyək ki, bir dinləyə və 5 dəfə qulağasır və onu rahat şəkildə danışa bilər. Digər bir tələbəmiz isə 5 dəfə qulağasıb ən nəticəni verə bilmir. İndi sual çıxır. Təslim olmalıdımı? Yox, təbii ki xeyr. Ola bilsinsən 5 dəfə eləmədin, 10 dəfədən sonra danışa biləcəksən. Nə olsun ki? Nəticə eyni olmayacaq, eyni olacaq. Hə, ola bilsin ki sənin bu digər dostan daha çox vaxtın gedəcək, daha çox enerjin gedəcək və səbrin də çox böyük ölçüdə test ediləcək bu prosesdə. Amma sənin qazancın bilirsən nə olacaq? Yalnız ingilis öyrənmək yox. Bu proses ərzində sən disiplin formalaşdırmış olacaqsan. Çünki sən başa düşəcəksən ki, artıq nəinki ingilis dilini öyrənməsində, digər sahələrdə keçiddə hər bir şey birinci cəhddə mümkün olmur. Bəlkə 3-cü, 5-ci cəhddə də mümkün olmur. Lakin onu təkrarladığın müddətcə bir gün o mümkün olacaq, başqa yol yoxdur. Xüsusilə dildə. Dil öyrənməsi prosesi hər hansı bir qeyd edirəm, xüsusi istedad tələb etmir. Dil öyrənməsi prosesi dediyim kimi Yəni metod dəstik yerində olarsa, şəxsi keyfiyyət anlamında 3 məsələ var ki, onu tələb edir. 1. səbirli olmaq, 2. davamlı şəkildə işləmək və 3. disiplin formalaşdırmaq. Bunu dəfələrlə demişəm. Nədir motivasiyanın disiplin arasında fərqi? Motivasiya odur ki, bizi hərəkətə gətirən qüvvədir. Həm motivasiyadan danışır. Həvəsim yoxdur, istəyim yoxdur. E, öyrənsəm nəyi, nəyəcəm? Yəni Hər dəfə istəyimi gözləməliyik, gəlsin biz işləyək. Hər dəfə həvəslimi şəkildə işləməliyik. Buyurun, açın, baxın, ümumiyyətlə həyatda uğur qazanmış insanlara baxacaqsınız. Onlar işlərinin 80%-ni qeyri-motivasiyasızlıq dövründə ediblər. Qeyri-motivasiyasızlıq dövründə edilən işlərlə də o zaman bax bu dissiplindir. Disiplin tərifi nədir? Disiplin necə hiss etməyimdən, nə düşünməyimdən asılı olmayaraq başladığımı işi sona çatdırmaqdır. Çünki motivasiya bir gün varsa bu yoxdur. Amma dissiplin formalaşandan sonra o bir nöqtədən sonra vərdiş əmələ gətirəcək. Və vərdiş artıq bizdə deməkdir bir bir aktiviteni ediyək düşünmədən, enerji xərcləmədən, şuuraltı avtopilotda etmək. Və bu artıq həyat tərzinə çevriləcək. Amma o periyoda gəlib çatmaq bir qədər vaxt alır. Ona görə də dostlar, dediyim kimi istedadlı istedadsız tələbə yoxdur. Varsa da öləmli dilə ingiliscə öyrəlməsində çalışan tələbə var. Ki səbr eləsə, disiplin formalaşdırı, vərişə çəyə bilsə, ömrü boyu vəriş ona qulluq eləyəcək. Bu tip tələbə isə başladı 1 aydan sonra mən ingiliscə danışmıram, mənim motivasiyam yoxdur, yəni özünə görə səbəblər, mənə görə isə bəhanələr gətirir. Ona görə də dostlar, çalışın. İstedadlı olub da disiplinsiz olmaqdansa belə deyərdim istedadsız olmaqdan disiplinli olmaq daha faydalıdır hər birimizə olar